Salam hər kəsə, bu mənim Əsrəzadə Ələkbər və bugün mən yeni psixoloji testimi sizlərlə paylaşıram, beləliklə başlayaq. Yapon psixiatri Akiyoshi Kitaoka bu illüziyanın müəllifidir və o bu illüziyanı belə ifadə edir. Əgər siz bu şəkildə baxdıqda hər hansı bir tərpəniş hiss etmirsinizsə, bu o deməkdir ki, sizin sinir sisteminiz yaxşıdır. Yox, əgər siz bu şəkildə baxdıqda yüngülcə hərəkət hiss edirsinizsə, bu o deməkdir ki, sizin sinir sisteminiz bir az da qaydasında deyil və sizin ən azı 8 saat yatmağa ehtiyacınız var, siz yorğunsunuz. Yox, əgər siz bu şəkildə baxdıqda güclü dinamik hərəkət hiss edirsinizsə, bu o deməkdir ki, sizin sinir sisteminiz heç də qaydasında deyil, əfsuslar olsun ki. Bu videonu izlədiyiniz üçün sizə təşəkkür edirəm. Daha çox video üçün isə kanalıma abunə ola bilərsiniz. Sağ olun, gələn görüşlər qədər.